Mən başa düşdüm. Çox sağ olun mən başa düşdüyünüzə görə. Sadəcə mən böyle bir səhvə yol vermişəm ki, yəni ki mən bilmədən ki bunu kim göndərir. Mən bilirəm ki Yasamaldan gəlib, Yasamal bələdiyyəsindən. Xüsusilə Ülvi müəllimin kəsdiyini düşünüb sizə elədim amma sonra öyrəndim ki mən Yasamal bələdiyyəsinə zəng elədim sizdən sonra ki, bəs siz ət göndərmisiniz. Bəs bunu kim göndərir? Deyir ki, bunu biz özümüz kəsib göndərmişik. Yəni ki, Ülvi müəllimdən heç bir əlaqəsi yox imiş. Ona görə o səhvimi sizə demək istəyirəm ki, yəni ki, Ülvi müəllimdən heç bir əlaqəsi yox imiş sizin demə. Bir də ki, müəllimən bələdiyyə ilə danışanda onlar dedilər ki, biz sabah görüşüb öz səhvimizi düzəltmək istəyirik. Məndən sizin ünvanı istədilər. Zəhmət olmasa ünvanı qeyd eləyərsiniz.